Və bizim hərəkətimiz getdikcə də daha əhəmiyyətli xarakter daşıyır. O mənada ki, bizim ölkəmizi biz elə bir səviyyəyə çatmaq ki, biz deməli BMT-nin deməli özü özünü idarə etməyən ölkələr siyasından çıxarmağa yönəlib. Və burada eyni zamanda manipulyasiya siyasəti aparılır və bu çox əsrlik müddətdə həmin bu manipulyasiya siyasəti aparılmışdır. Elə bir bir fərqli paradiqmaya bizi məruz qoyurlar, bizi həmçinin məcbur edirlər ki, biz həmçinin bu quldarlıq dövrünün tarixini unutturmağa bizə çalışırlar. Belə tədbirlər görürlər ki, biz oradan və elə bir manipulyasiya və paradiqmaları yerləşdirməyə çalışırlar ki, biz bu hazırda tətbiq olunan siyasətləri doğru siyasət kimi qəbul edək.